Bakı Dövlət Universitetinin rektor müşavirinin bıçaqlanma səbəbi məlum olub. Müşavir Mirzə Mirzəyevi bıçaqlayan İsmixan Mirzəyev universitetdə suvaqçı rəngsaz işləyirmiş. Dünən müşavir onu öz kabinetinə çağıraraq artıq işdən çıxarıldığını bildirib. Bundan əsəbləşən Mirzəyev müşavir stolunun üstündəki meyvə bıçağını götürərək onu bıçaqlayıb. Bu zaman səsküyə gələn komendant Şahlar Bəğaliyev otağa daxil olub və İsmixan Mirzəyev onu da bıçaqlayıb. Hazırda müşavir Mirzə Mirzəyev xəstəxanada müalicə olunur. İsmixan Mirzəyev isə tutularaq istintaqa cəlb edilib. O cinayət məcəlləsinin 126-cı qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham edilir.